Videomuzu beğenseniz, beğen düğmesini basmağı ve kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izleyen olmak için bildirimleri açabilirsiniz. Beğendiğiniz videolarımıza şerhlerinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı. Şimal bölgəsində yaşayan fermerlər üçün kənd təsərrüfatı avadanlıqları və dərmanlarının əldə olunması artıq daha da asanlaşdı. Belə ki, Qubada Green Mart kənd təsərrüfatı mağazası fermerlərə daha keyfiyyətli məhsulu əldə etməkləri üçün fəaliyyətə başladı. Qubada kənd təsərrüfatı mallarının satışı ilə məşğul olan Green Mart mağazası fəaliyyətə başladı. Açılış mərasimi bugün ölkədə tətbiq olunan xüsusi karantin rejiminin tələblərinə uyğun edildi. Gələnlərə tibbi maskalar paylandı və spirt vasitəsilə dezinfeksiya olundu. Mağazanın fəaliyyətə başlamasında əsas məqsədlərdən biri də bugün bizim ölkə başçımızın böyük bir dikkat altında olan kənd təsərrüfat sektoru çok maraqlı bir sektordur ve tabii ki bütün devletten gördüğümüz desteklerle burada bu regionda belə bir marketin belə bir obyektin açılmasını hedefe koydu. Hedefte burada fermere, kəndçiyə birbaşa ulaşmaqdır, onların istediği malları dünyanın en tanımış brendlerin bağlar için, istihanalar için lazım olan, ihtiyacı olan malzemelere, gübrelere, dermanlara ihtiyacı olan ne varsa hamısını burada təşkil etmek bizim hedefimizdir. Allah'a şükürler olsun, bu hedefimize çatdıq. İndi bugün de açılışımızı edirik ve bu markalarla, bu obyektimizde fermerlerin hamısına biz kapımızı açırıq. Biz her regionda böyle bir marketlerin açılmağını planlaştırmışıq. Sadece yani bu zonada, sadece Qubada değil, bu zonada daha da Xaçmazda, Xudatda, her yerde bir nöqtəmizin açılmağını planlaştırmışıq. Mağaza dərman preparatların, kənd təsərrüfatı texnikaların, mineral gübrələrin və ümumiyyətlə aqrar sahədə dünya markalarının satışını həyata keçirəcək. Satılan hər bir məhsulun keyfiyyəti dünya standartlarına uyğundur. Həmçinin təcrübəli aqronom və mütəxəssislər tərəfindən bu sahədə fəaliyyət göstərən insanlara məsləhətlər də olunacaq. Bizim burada agroməsləhət xidməti alimlerimizin iştirakıyla xidmətlərimiz olacaqdır. Biz her zaman fermerlerimizin yanında olacağız. Ve bu da bizim möhtərəm cənab prezidentin kənd təsərrüfatına verdiği yüksek değer ve desteğin nəticəsi kimi biz de elimizden gelen bütün bilik ve bacarımızı əsirgəməyəcəyik. Biz güman edirik ki, bu mağazanın açılışı Şimal bölgəsində fermerler için daha da el çatan olacaq. Daha da yaxşı olacaq və ölkədə, yəni nəinki Şimal bölgəsində, eyni zamanda bütün ölkədə ərzaq təhlükəsizliyi, ərzaq bolluğunun yaranmasında yardımcı olacaqdır. Şimal zonasında bugündən başlayaraq bir çox keyfiyyətli pestisid və kənd təsərrüfatı texnikasının satışçılarla məşğul olan agromarket fəaliyyətə başlayıb. Məqsədimiz kənd zəhmətkeşlərinə, fermerlərə daha yaxın olmaq və həm elmi, həm də praktiki məsləhətlər görməkdir. Green Mart'da dünyanın en meşhur agrar sahada faaliyet gösteren firmaların məhsulları satılacak. Fermerleri düşünen Green Mart mağazası hətta Türkiye istehsalı olan kənd təsərrüfatı texnikalarının leasing vasitəsilə satışını da planlaştırır. Bugün burada həm də kənd təsərrüfatı texnikalarının satışı da nəzərdə tutulub. Satış leasing xəttinə olacaq. Güzəşlər var. Bilirsiniz ki, dövlətimiz tərəfindən kənd təsərrüfatına gösterilen destek güzəşlərdən ibarətdir. O güzəşlər burada hamısının öz əksini tapıb çok kısa bir günde
müştəriler, bizim fermerlerimiz istedikleri texnikanı leasing şirkətinə, leasing şərtlərinə ala biləcəklər. Burada ondan başqa kənd təsərrüfat texnikalarının ehtiyat hissələrinin satışı nəzərdə tutulub və servis. Ən əsası odur ki, bölgəmizdə də texnikalara servis xidməti göstərilməsini nəzərdə tutulub. Green Mart kənd təsərrüfatı ilə məşğul olan insanlara meyvə bağları, istixanalar, açıq sahədə becərilən tərəvəzlər üçün ən keyfiyyətli mineral gübrələr və pestisidlər təklif edir. Siz Green Mart'da dünyanın 60'dan çox ölkəsində fəaliyyət göstərən ən böyük 5 istehsalçılardan olan tanınmış dərman şirkətlərinin məhsullarını görə bilərsiniz. Kənd təsərrüfatında lazım olan bütün texnika və avadanlıqları Green Mart mağazasından tapa bilərsiniz. Green Mart keyfiyyətin ünvanıdır. Videomuzu bəyəndinizsə, bəyən düyməsini basmağı və kanalımıza abunə olmağı unutmayın. Paylaşımlarımızı ilk izləyən olmaq üçün bildirimləri aça bilərsiniz. Bəyəndiyiniz videolarımıza şərhlərinizi yazın. Qafqaz TV. Gör, gəz, tanı.